Baş Prokurorluğun mətbuat xidmətinin rəhbəri Eldar Sultanov, Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin vəzifəli şəxslərinin qanunsuz əməllərinin ifşa edilməsi ilə bağlı keçirilən əməliyyata münasibət bildirib. Qafqaz İnfo xəbər verir ki, Eldar Sultanov bildirib ki, Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin vəzifəli şəxslərinin qanuna zidd əməlləri ilə bağlı Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş dairəsində cinayət işi başlanıb, detalları barədə əlavə məlumat veriləcək. Xatırladaq ki, Dövlət Təhlükəsizliyi Xidməti və Baş prokurorluq tərəfindən həyata keçirilmiş birgə əməliyyat istintaq tədbirləri nəticəsində Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin sahil mühafizəsinin vəzifəli şəxslərinin qanunazidd əməllərinin qarşısı alınıb. Araşdırmalar davam etdirilir.